Bu gün də Prezident İlham Əliyevlə qarşı tərəfi müraciətinin əsasən Avropa Yenidənqurma və İnkişaf Bankının prezidenti Odil Renobasso'nun görüşü olub. Odil Renobasso dövlətimizin başçısına prezident seçkilərində qələbəsi münasibəti ilə təbriklərini çatdırdı. Prezident İlham Əliyev təbriklərə görə minnətdarlığını bildirdi. Avropa Yenidənqurma və İnkişaf Bankının prezidenti Azərbaycan Xəzər dəniz gəmiçliyinin həm Xəzər dənizində, həm də Qara dənizdə gəmi donanmasının artırılması layihələrində iştirakından məmnunluğunu ifadə etdi. Həmçinin Avropa Yenidənqurma və İnkişaf Bankının orta Tehriz layihəsinə böyük əhəmiyyət göstərdiyini və bu çərçivədə Azərbaycanla əməkdaşlığı yüksək qiymətləndirdiyini qeyd edərək bu kimi layihələrdə iştirak etməyə hazır olduğunu bildirdi. Odirino Bassov vurğuladı ki, Avropa Yenidənqurma və İnkişaf Bankı eyni zamanda su resurslarının idarə edilməsi sahəsində də Azərbaycanın tərəfdaşı rolunda çıxış edir və bu istiqamətdə hökumətin həyata keçirdiyi layihələrə dəstək verməyə hazırdır. O həmçinin COP29 çərçivəsində də Avropa Yenidənqurma və İnkişaf Bankı ilə Azərbaycan arasında əməkdaşlıq məsələsi lərin bu xüsusdə ölkəmizin bərpa olunan enerji layihələri və yaşıl keçid istiqamətində siyasətinin də Avropa Yenidənqurma və İnkişaf Bankı tərəfindən təqdir edildiyini və dəstəkləndiyini diqqətə çatdırdı. Dövlətimizin başçısı Azərbaycanla Avropa Yenidənqurma və İnkişaf Bankı arasında əməkdaşlıqdan məmnunluğunu bildirdi. Prezident İlham Əliyev Xəzər dəniz gəmiçiliyi ilə həmçinin Orta Dəniz və su resurslarının idarə edilməsi sahələrində əməkdaşlığın mühüm əhəmiyyətini qeyd edərək, Azərbaycanda yaşıl keçid və bərpa olunan enerji nın inşa fəttirilməsi layihələrinə böyük əhəmiyyət verdiyini, artıq ölkəmizin yaxın dövrdə bərpa olan enerji resurslarının ixracatçısı istiqamətində çıxış edəcəyini vurğuladı. Görüşdə iqlim dəyişikliyinin artıq Cənubi Qafqaz regionunda da öz təsirlərini göstərdiyi, bu xüsusda Xəzər dənizində suyun səviyyəsinin aşağı düşməsi, Azərbaycanda həmçinin çaylarda suyun həcminin azalması və digər fəsadatların hiss olunduğu qeyd edildi. Söhbət zamanı Xəzər dənizinin suyunun şirinləşdirilməsi layihələrində də Avropa yenidənquruma və inkişaf Panxil Azərbaycan arasında əməkdaşlıq məsələlərinə toxunuldu.